Bismillah, velhamdülillah, ve salatu ve selamu ala Resulillah, emma ba'd. Kardeşler, bir meseleni qeyd etmek istedim. Önemli ve vacib bir meseledir. O da benim adımdan Facebook sayfalarında istifadə edilir. Benim adımla Facebook'da bazı müeyyən sayfalar açılıb ve hatta benim adımla orada suallara cevap verilir. Hatta Allah korusun, bazı müeyyən meselelerde fetvalar verilir ve güya ki bu fetvaları veren, bu sualları cevablandıran mənəm. Belə bir yani ab hava yaradılıb. Yani buradan onu elan etmək istəyirəm ki, bu yalandır. Ümumiyyətlə Facebook necə olur? Nədən ibarətdir? Bu barədə nəinki bilgim, anlayışım belə yoxdur. O demək deyil ki, yəni, Facebook faydasızdır, yəni heç bir faydası yoxdur. Yox, eşitmişəm bəzi qardaşlardan ki, müəyyən faydaları var. Amma həqiqət budur ki, yəni belə şeylərdən uzaqam və ola bilsin biraz vaxt olmadığından, bəlkə də ola bilsin buna həvəsim olmadığından, hər bir halda, yəni Facebook nədən ibarətdir və necə olur, bu barədə ümumiyyətlə anlayışım yoxdur. Həmçinin bununla yanaşı müəyyən saytlarda və müəyyən forumlarda mənim adımla yazılar gedir və buradan da bu elan etmək istəyirəm ki, bütün bunlar da yalandır və mənimlə heç bir adiyyəti yoxdur. Ümumiyyətlə bu forumlar, bu saytlar nə saytlardır, nə forumlardır. Axırıncı dəfə haçansa, hansısa foruma girdiyim heç mənim yadımda deyil. Və həmçinin bu yaxınlarda da WhatsApp vasitəsilə mənim adımla müəyyən elanlar getdi mənim barəmdə. Yəni demək istəyirəm ki, bütün bunların hamısı mənimlə heç bir yaxından və uzaqdan əlaqəsi olmayan məsələlərdir. Və gərək qardaşlar bu məsələlərdə diqqətli olsunlar və ən azından mənimlə və ya mənə yaxın olan əlaqəsi olan qardaşlarla bu məsələləri dəqiqləşdirsinlər və dua edirəm ki, Allah subhanahu ve teala bizi fitnədən, fitnə əhlindən, nifaq və nifaq əhlindən qorusun. Və sallallahu ala Muhammed və ala alihi və sahbihi və sallam.